Neokolonializm, insan hüquqlarının pozulması və ədalətsizlik mövzusunda beynəlxalq konfransın iştirakçılarına. Hörmətli konfrans iştirakçıları, hörmətli xanımlar və cənablar, sizi neokolonializm, insan hüquqlarının pozulması və ədalətsizlik mövzusunda keçirilən beynəlxalq konfransın açılışı münasibəti ilə salamlayıram. Müxtəlif qitələri təmsil edən 14 ölkə, habelə ədalət uğrunda mübarizə aparan ərazilərin təmsilçilərinin Bakıya toplaşaraq 21-ci əsrdə təəssüf ki, hələ də davam edən kolonializm siyasətinin pisləməsi və onun aradan qaldırılması istiqamətində sistemli və ardıcıl iş aparması və təşkilatlanması sevindirici haldır. Bildiyiniz kimi, 4 il öncə, 25 oktyabr 2019-cu ildə Azərbaycan Respublikası Qoşulmama Hərəkatı ölkələrinin yekdil dəstəyi ilə hərəkata sədirliyi qəbul etdi. Bəşəri dəyərlərin təbliğinə xidmət edən Qoşulmama Hərəkatı özündə 120 ölkəni birləşdirməklə BMT Başsambleyasından sonra dünya dövlətlərinin təmsil olunduğu ən böyük siyasi təsisatdır. Azərbaycan Qoşulmama Hərəkatına sədirliyi qəbul edərkən, mən prioritetlərimi və fəaliyyətimi tarixi Bandung prinsipləri üzərində quracağımı bəyan etdim. Bandung konfransı zamanı müzakirə edilən məsələlərdən biri də kolonializmə qarşı mübarizə olmuşdur. Həmin konfrans iştirakçıları qeyd etmişdir ki, xalqların xarici köləliyə, hökmranlığa və istismara məruz qalması əsas hüquqların inkar olunmasıdır. BMT-nin nizamnaməsinə ziddir və beynəlxalq sülh və əməkdaşlığın təşviqinə maneə törədir. Kolonializmin bütün təzahürləri tez bir zamanda aradan qaldırmalı olan bir şərdir. Azərbaycan 21-ci əsrdə kolonializmin davam etməsindən və kolonializmin yeni təzahürləri meyillərinin artmasından olduqca narahatdır. Bandung konfransından 70 ilə yaxın dövrün keçməsinə rəğmən kolonializmi hələ də davam etdirən ölkələr var. Belə ölkələrdən biri və birincisi də Fransadır. Ümumiyyətlə, bəşəriyyətin kolonializm tarixinin qanlı cinayətlərindən çoxu məhz Fransa tərəfindən törədilmişdir. Afrika, Cənub-Şərqi Asiya, Sakit Okean, Latin Amerikasında onlarla ölkəni işğal edən, sərvətlərini talan edən, xalqlarını uzun illər əsarətdə saxlayan Fransa həmin ərazilərdə hərbi və bəşəriyyət əleyhinə çoxsaylı cinayətlər törətmişdir. Fransız silahlı qüvvələri etnik və dini mənsubiyyətinə görə 100 minlərlə dinc sakini soyqırıma məruz qoymuşdur. 20-ci əsrdə 30 il ərzində Fransız Polineziyasında Fransa tərəfindən 200-ə yaxın, 6 il ərzində isə Əlcəzairdə 17 nüvə sınağı keçirilmişdir. Həmin nüvə sınaqlarının ağır fəsadları Polineziya və Əlcəzair xalqları tərəfindən bu gün də yaşanmaqdadır. Bir çox təşkilatın etdiyi çağırışlara uyğun olaraq, nüvə sınaqlarının vurduğu ziyan qiymətləndirilməlidir və Fransa tərəfindən müvafiq təzminat ödənilməlidir. Əlcəzairin 132 il davam edən işğal dövründə 1,5 milyondan artıq insan Fransa dövləti tərəfindən qətlə yetirilmiş, bu səbəbdən ölkə 1,5 milyon şəhid ölkəsi adlandırılır. Fransız ordusunun törətdiyi qətliamların miqrası və coğrafiyası o qədər genişdir ki, sadalanmaqla bitirmək çətindir. Mərakeş, Tunis, Mali, Cibuti, Nigeriya, Çad, Senegal, Vietnam, Qəmər adaları, Haiti və digər ölkələr bu gün də bu işğalın ağır fəsadlarını hiss edir. 26 mart 2021-ci ildə tarixçilərdən ibarət Ruandada Tutsi qəbiləsinin soyqırımında Fransanın roluna dair hesabata məsul komissiya tərəfindən Fransa prezidentinə təqdim edilmiş Fransa, Ruanda və Tutsi soyqırımı 1990-1994-cü il adlı sənəddə 1994-cü ildə Ruandada Tutsi qəbiləsinin 800 mindən çox üzvünün qətlə yetirilməsində Fransanın böyük məsuliyyət daşıdığı vurğulanmışdır. Fransa həm də dünyada ən çox mina istifadə etmiş ölkələrdən biridir. Ancaq Əlcəzair ərazisində 5 milyondan artıq mina basdırılmışdır. Nəticədə Azərbaycan kimi Əlcəzair də dünyada mina partlayışından ən çox əziyyət çəkən ölkələr sırasında ön yerlərdən birini tutur. Bu siyahada Fransadan sonra onun yaxın müttəfiqi Ermənistan gəlir. Ermənistan işğal etdiyi Azərbaycan ərazilərində basdırdığı minalar nəticəsində təkcə 3 ildə 340-a yaxın azərbaycanlı mina qurban olmuşdur. Onların arasında çoxsaylı mülki şəxslər də vardır. Bu iki ölkəni bir-birinə belə bir sıx bağlayan səbəblərdən biri də hər ikisinin mina terroru ilə məşğul olmaq təcrübəsidir.
Paris'in İnsan Müzeyinde müstəmləkə müharibələrində 19-cu əsrdə qətlə yetirilən döyüşçülərin 18 min ədəd kəllə sümüyü saxlanılır və nümayiş etdirilir. Həmin kəllə sümükləri arasında Əlcəzairli döyüşçülərin də kəllə sümükləri var. Əlcəzairin həmin sümüklərin geri qaytarılması tələbi Fransa tərəfindən hələ də tam yerinə yetirilmir. 21-ci əsrdə dünyanın bir çox dövlətində bu cür təfəkkürə rast gəlmək mümkündür. Əsrlər keçsə də təfəkkür dəyişmədiyi üçün Fransa kolonializminin utanverici yeni metodları bugün də davam etməkdədir. Bu konferansa toplaşan dənizaşırı ərazilərin xalqları uzun illərdir müstəqillik uğrunda mübarizə aparırlar. Kolonializm tarixindən əl çəkə bilməyən Fransa Avropadan kənarda, sakit və Atlantik okyanlarında dənizaşırı icma və ərazilərdə yaşayan xalqların azadlıq arzularına və hüquqlarına hörmət etmir, bu arzuların reallaşmasının qarşısının alınması üçün hər vəclə çalışır. Fransız Gvianasında sosial vəziyyət getdikcə pisləşir. Əhalinin təxminən yarısı yoxsulluq asanasındadır. İşsizlik səviyyəsi hər il artır. Burada təbii sərvətlər talan edilir və torpaqların 90%-i Fransa dövlətinin mülkiyyətindədir. Martinika və Guadalupe iki böyük fəlakətlə üz-üzədir. Yerli əhali gizli və qanunsuz məskunlaşma yolu ilə asimilasiya edilir. Vaxtı ilə xlordekon pestisindən istifadəsi təbii ekosistemləri və əhalini zəhərləyib, yerli sakinlər bugün də onun onkoloji fəsadlarını yaşayırlar. Fransa Qəmər Adaları İttifaqının Mayot Adası üzərində suverenliyini tanımaqdan imtina edir. Qoşulmama hərəkatı öz sənədlərində Qəmər Adaları İttifaqının Mayot Adası üzərindəki danılmaz suverenliyini daima təsdiqləyir. Yeni Kaledoniyada əhalinin yarısının iştirakı olmadan referendum keçirilir və bu minvalla Yeni Kaledoniya xalqının müstəqil olmaq hüququ əlindən alınır. Etnik azlıqlar konsepsiyasını qəbul etməyən Fransa Korsika dilini qadağan edir. BMT bunu ayrı seçkilik və beynəlxalq hüququn pozulması kimi qiymətləndirmişdir. Riyakar və kiri standartlı siyasət yürüdən Fransa eyni zamanda bizim regionumuzda milli azlıqların müdafiəçisi kimi özünü təqdim etməyə çalışır. Biz Fransada neokolonializm meyillərinə paralel olaraq irqçilik və islamofobiyanın da geniş vüsət aldığını müşahidə edirik. Bugün burada təmsil olunan insanların bəziləri müxtəlif formada təzyiq və ayrı seçkiliyə, irqçi hücumlara məruz qalır. Daxildə bu cür narahat edici və təhlükəli meyillərlə mübarizə aparmalı olan Fransa hakimiyyəti başqa dövlətlərə dərs keçməyə, digər ölkələrin daxili işlərinə qarışmağa cəhd edir. Fransa qoşunları bu yaxınlarda Mali, Niger və Burkina Faso'dan çıxarılması onun Afrikadakı amansız neokolonializm siyasətinin uğursuzluğa məhkum olduğunu bir daha göstərdi. Qanlı cinayətlərlə zəngin kolonializm tarixinə görə utanmalı olan Fransa törətdiyi vəhşiliklərə görə üzr istəmək əvəzinə digər ölkələrdə uydurma etnik təmizləmələrdən danışır. Bu ölkə BMT Təhlükəsizlik Şurasının daimi üzv statusundan öz qərəzli, qeyri-obyektiv siyasətini yürütmək üçün istifadə edir, müxtəlif regionlarda geosiyasi intriqalarla məşğul olur. Azərbaycan Qoşulmama Hərəkatının sədri kimi kolonializmə qarşı mübarizə aparan və azad olmağa çalışan xalqları dəstəkləyir. Sizin 2023-cü ilin 6 iyulunda Azərbaycanın Qoşulmama Hərəkatına sədirliyi çərçivəsində Bakıda keçirilən nazirlər toplantısı zamanı, daha sonra 22 sentyabrda Nyu-Yorkda BMT Başsambleyasının qərargahında, bugün isə yenidən Bakıda bəşəriyyət üçün xüsusi aktuallıq kəsb edən kolonializm, onun fəsadları və neokolonializmlə mübarizəyə həsr olunmuş tədbirdə iştirakınız Azərbaycanın Qoşulmama Hərəkatının sədri kimi bu məsələyə göstərdiyi dəstəyinin əyani göstəricisidir. Neokolonializmlə mübarizə mövzusunun bütün mümkün platformalar vasitəsilə beynəlxalq ictimaiyyətin diqqətinə çatdırılması olduqca vacibdir. Bu xüsusda BMT Başsambleyasının 4-cü komitəsinin, siyasi və dekolonizasiya məsələlərinə məsul olan komitənin fəaliyyəti daha da canlandırılmalıdır. Bugünkü konferans, kolonializm və onun fəsadları neokolonializmlə mübarizə ilə bağlı qlobal gündəlikdə dayanan çağırışlar və imkanların müzakirəsi üçün əlverişli fürsətdir. İnanıram ki, konferans çərçivəsində aparılacaq müzakirələr kolonizmə qarşı mübarizə sahəsində birgə səylərin səfərbər olunmasına, bəşəriyyətin rifahı və gələcək nəsillərə kolonializmdən azad dünya
miras koymaq məqsədi ilə yeni ideya və təşəbbüslərin irəli sürülməsinə töhfə verəcəkdir. Sizə ən xoş arzularımı yetirir, konfransın işinə uğurlar diləyirəm. İlham Əliyev, Azərbaycan Respublikasının Prezidenti, Bakı şəhəri.